Sırafıl əməli Üzzət, Sırafıl oğlu. İkinci qrup Qarabağ əlli. 93-cü ildə yaralanmışam. Ağdamın əsgəranında yaralanmışam. Döyüşlərim orada olubdu. O vaxtdan bu vaxta kimi mən ikinci qrup Qarabağ əlliyəm. Azərbaycan dövlətindən, Azərbaycan hakimiyyətindən mən nə bir torpaq sahəsi ala bilmişəm. Düzdür, ev veriblər. Pul verməmişəm deyən gətirib sağlıqlar 4-cü mərtəbə. 4-ün 4-də. Yəni, mən də pul verəydim ki, gətirib 1-də, 2-də verədilər. İkinci qrup özümdəki ağır kəllə beyin travması keçirmişəm. Buna baxmayaraq, 4-cü mərtəbədə veriblər. Bəli, maşın da veriblər. Ölü turbu veriblər. Na onu meyidim üçün veriblər onu. Maşın kimi verməyiblər. Nə bir dəfə onun təmirinə pul ayrılırlar. Sosial müdafiə nazirin deyirlər ha. Sosial müdafiə nazirin. Nə maşının təkər almasına, nə maşının benzininə, nə bir köpük yardım eləmir. Verdiyi ildən də 5 il tamam olub. Mən kapitalla remont eləmək üçün maşını qabaq Sovetlər ölkəsində verirdilər, əllə verirdilər. Maşın deyirdilər ki, təmir üçün benzin pulu. Bu yoxdur. Ərzə ilə müraciət eləmişəm. Təmirə ehtiyacı var maşına. Köməkli eləyib eləməyiblər. Həmin sosial müdafiə naziri. Hal-hazırda da yenə də nə torpaq yeri almışam, nə ev yeri almışam. Həmin icra başçısı, bax, indiki Zakir Fərəcov bələdiyyənin sədri olanda Sumqayıtda mənə söz verdi ki, rəhmətli Əvəz müəllimlə. Söz verdilər ki, sənə layiq deyil torpaq. Sənin gözlə meşə zolağına sağ torpaq verəcək. Zakir Fərəcov getdi Abşorona birinci katı icra başçısı. İndi gəlib olub Sumqayıtda hələ bir dəfə deməyib ki, gəl sən torpaq almamsan, gəl sağ torpaq verim. Yoxdur, verməyib. 2015-ci ildə məcbur oldum uşağıma, Allah hamının uşağı sanım. 7000 pul götürdüm. Unibank-dan kredit. Qızımı torpaq aldım. Pulla torpaq aldım. Verdim. O 7000 dollar mənim üstümə oturub 10000 dolları. Qardaş, 7000 dolları götürən vaxtı 78 ilə götürmüşdüm. Fırlandı bir aydan sonra oldu 1.5. Sonra oldu 1.70. Mən Unibank-ın prezidentinə hamısına yalvardım ki, mənə manat verin, mənim bu dolları qalxır, ödəyə bilməyəcəm. Aldığım maaş 274 manatdır. Mən onunla kimi kredit ödəyə bilmirəm. Müqaviləm buydu. Əlilərin pensiyamın kartı ilə müqavilə bağlamışam. Bu müqavilədə də mənim bir o qədər dolları ala bilmirəm ki, ödəyim. Gətirdilər, nəzərə aldılar, yazdılar, sədələrlə dedik ki, nəzərə alın. Sonra dedilər ki, 279 dollar ödəmə, 170 dollarla ödə. 173 dollarla da 2015-ci ilə kimi 3 il müqavilə bağlamışam, 36 aya. 36 ay ərzində mən ödəmişəm 10.600, nə adı öz ödədiyim, 10.600 manat pul ödəmişəm. Kompensasiya deyir, ayırmışam. Prezident, əgər prezident demək mümkündürsə, ona görə ki, prezidenti sayan yoxdur. Bəli, nə icrada sayırlar, nə banklar sayır. Elman Rüstəmovdur, nədir, Milli Bankın prezidentidir, nə bilim, nədir. Elman Rüstəmovdur, deyirəm ki, sən banklara nəzərət, hamı səndən kreditə lisensiya alır. Sən nətər lisensiya verirsən, Unibanka mənim dollardan hesab çəkir. Mən 1.5 ilə ödəyə bilərdim. Amma kompensasiya ödədilər sizə? 3.684 manat kompensasiya ayrılıb. 10.664 manat da mən özüm heç nə ödəmişəm, öz pensiyamlə aldığım 270 manatla 295 manat pul ödəmişəm 36 ay müddətində. Bu da eləyir 10.664 manat. 3.684 manat kompensasiya da dövlət ayırıb güya. Onu da Unibank deyir ki, borcun ödənmədi. Yoxdur, hələ məni borcunu çıxardır.
Deyir ki, 4000 dollar da ödəməlisən. Əgər mən 7000-i götürüb verdiyi 25% ilə 9500 ödəməliydim sən. İndi mənə deyir ki, sən yox, 13000, 15000 pul ödəməlisən. Mən 50 il adam pensiyaya özümü dolandırım. Yoxsa sən özümün də dedim, deyirəm yenə, oğlum işləmir. Özün şoförüdü. Hər bir də Azər körpüdə işləyirdi, çıxartdılar. İş yoxdur adı ilə. Pul vermişdim, sonra pul verib saxlada bilmədim, elə dedi, çıxartdılar onu. Abdel Qadir var, sadı, Kamran, sadan, Azər körpünün sadı, Abdel Qadir. Hamısını çıxartdılar, dedilər ki, belədir. İndi hal-hazırda mənim özüm, şəhədin nədədir? Mənə, ya Zakir Fərəcov cavab versin, mənə torpaq nə vaxt verəcək? Mən gözləyirəm ki, növbələrlə Zakir Fərəcov çağırıb mənə torpaq verəcəkdir. Nə də qəbula düşə bilmirəm, nə də qəbul eləmir. Zakir Fərəcov elə bil İlham Əliyevdir. Mən də olsa da, bəli, axırıncı dəfə sağlamlığından başqa ürəkdən açıq əməliyyat getmişəm. 4 dənə damar dəyişilir. 4 dənə damar dəyişilməz üçün bəli, müraciət eləmişəm Heydər Əliyev fonduna. Heydər Əliyev fondundan 6000 manat kömək eləyib əməliyyatıma. 4000 özümdən gedib, 10000-ə mənim əməliyyatım başa gəlib neftçilərdə. İndi mən nə pensiyamı artırıb gedib, bir ildir əməliyyat olmuşam, mən gedib əməliyyatımı, ürəyimi yoxlaya bilmirəm, pensiyamı çatdırmır. Yunubayda bir tərəfdən deyir ki, sən gəl borcunu ödə. 6684 manat, 10664 də mən özüm ödəmişəm. Bu gəlib, bəs eləmədi o kompensasiyası. Qaldım da ki, prezidentimiz son vaxtlar islahatlar aparır. O apardığı islahatlar onda yaxşı olar ki, prezident özü bütün parlamentinə, nazirlər kabinetinə istifa versin, sonra özü versin istifasını. Ya bu yolu getməlidir, yoxsa bütün saqqaldan götürüb buğa qoyur. Samit, nə bilim, kimdir? Nalogu yeyib dağıdanları gətirib qoyur baş nazir. Nə bilim, kimləri yəniləri gətirir? Prezident aparatının icra aparatına, prezident icra aparatının nümayəndəsi qoyur, sədri qoyur. Nəyinə məlidir? Bunu özü istifa verməlidir.